Selamünaleyküm. Salam. Özünüzü təqdim edin. Qasımov Qorxmaz Əsgərxanoğlu. Qasımov Qorxmaz Əsgərxanoğlu. Bəli. Qorxmaz bizim hal-hazırda haradayıq? Mingəçevirdə. Mingəçevir Daha kəndində. nəyin var burada? Mingəçevir sahil küçəsi, Mingəçevir kəndi. Sən burada yaşıyorsan da? Bəli. Ev 68-də. Aydındır. Buyurun. Məni elə bil ki, bu tərtər hadisələrində mən ayın 6-sı 2-ci tabordan bizim Zampalit Qəribov Rövşən gəldi bizim tabora. Bizim tabordan əvvəlcədən uşaqları aparmışdılar. Zabit gizli. Zəhmət olmasa siz nə vaxt tərbiyə getmişsiniz? Harada hansı hərbi xidmətdə olmuşsunuz, hansı vəzifəniz olubdur? Onu ondan sonra gəlirlər. Hansı o 6-sı deyəndə hansı ilin, bəli, hansı ilin, hansı ayının 6-sını nəzərdə tutursunuz, o cür. Sərbəst, təkcə heç nədən, yəni həyəcanlanmadan xahiş edin. Düzdür, təbii ki, hiss olunur ki, o Allahı yaşayırsınız. Buyurun, davam edin. Mən 2016-da hərbi hissəyə gəlmişəm. 2016. Özüm sürücü işləyirdim ikinci taborda. Hansı hərbi hissədə? İkinci tabor 703 saylı hərbi hissədə ikinci taborda sürücü işləyirdim. Kombatın sürücüsü idim. OAS sürürdüm. 2017-nin may ayında elə 2017-nin may ayında gəldilər bizim uşaqları poligon adı ilə apardılar. May 2017-nin may ayının ayın 1-i 2-si apardılar uşaqları poligona. Orada biz orada qaldıq hardasa 4 gün, 5 gün. Ayın 6-sı günü, may ayın 6-sı günü, 2017 may ayının 6-sı günü Qəribov Rövşən bizim zampalit kapitan gəldi, tabora girdi və məni çağırdı ki, Qasımov Qorxmaz, gəl yanıma. Mən gəldim, dedi ki, gedirik, bir dənə yer var, ora aparacam səni, orada bir dənə ifadə verəsən, qol çəkəsən, qol çəkib qaydasın. Orada Şərifov mütəllim ikimizi bir apardılar. O kimdir? O, hə, Şərifov mütəllim sürücü işləyirdi ikinci taborda. Zil şoförü idi. İkimizi otuzdurdular UAZ-a. Elə qapanlığını çıxmamış zampalitimiz dedi ki, ikinci taborun 703-ün kəndi. Bəli, Tərtərdə. Orada o gün yolda mənə dedilər ki, zampalit dedi ki, telefonunu ver mənə. Oradan qol çəkib çıxandan sonra telefonu verəcəm sənə. Elə Tərtərin qapanlı kəndini çıxmamışdan böyrümdə xüsusi təyinatçı formasında var idi. İki nəfər oturmuşdular. Onlar gözümüzü mənim boynumdayı hərbi şartla, çitelin üstündə olan şartla çıxartdı. Dedi ki, gözümüzü bağlamaq lazımdır. Ora hərbi sir olduğuna görə getdiyiniz yer. Yəni, siz oranı görməməlisiniz də. Ora çatanda gözünüzü açacaq, qol çəkəcəksiniz, bir də gözünüzü bağlayıb bura gətirəndə açacaq. Yəni, qol çəkib qayıdacaqsınız. Biz getdik, gözümüzü yolda bağladılar, getdik Marquşavana. Marquşavana apardılar, elə Tərtərin Marquşavan qəsəbəsi. Ora apardılar. Orada nə idi ki ora? Orada çast idi. Köhnə çast idi. Ora apardılar. Aparan kimi qapının ağzında tutdular, qol boyun elədilər. Vurdular qolumuzu arxadan bağladılar. Dedilər ki, bilmədim orada kim idi qol, bağlayan qolumu. Gözdə bağlı. Bəli. Gözümüz bağlı idi. Orada qolumuzu, zadımızı bağladılar. Dedilər ki, kombatın sürücüsü budur gətirdiyin.
Budur, elə mi? Vətəndə kimi nəzərdə tutulur? Bizim polkovnik leytenan Hidayətov Seymur. Tabur komandiri. Bəli, bəli. Hansı ki, onun sürücüsü. Bəli, bəli. Aha, dedi ki, kombatın sürücüsü budur. Hı. Dedilər ki, hə. Elə oradan bizi təpik vura-vura, şillə təpik vura-vura qaldırdılar ikinci mərtəbə. İndi mən bilmirdim ora nə tər yerdi. Yəni pləkənlərlə elə döyə-döyə qaldırdılar yuxarı. Yuxarı qaldırdılar. Orada da diz üstə qoydular yerə bizi. Tabi qaldırana nə şahid oldu, nə işitdiniz, nə söylədiniz? Orada içəri girməmişdən qabaq, bizi salmamışdan qabaq içəri. Öcə gir-ha-gir də çığırışma səsləri idi, vahiməli səsləri idi, o elə bir döyülməklər, səslər, hamısı çığırışma, ağlaşma çox idi içəridə. Orada elə bir ki, gəldilər bizi diz üstə orada bir küncə qoydular, orada döydülər. Bir iki dənə vurandan sonra şilankla, armaturu idi, şilankı idi durba. Vurandan sonra məni tutdular, qaldırdılar, bir dənə otağa apardılar ki, ora aparanda 3 saniyə, 5 saniyə gözüm belə qaldırdılar. Dedilər, görürsən bu yerdə 3 nəfəri, 4 nəfəri, bu 3 nəfəri uzanan ağız aşağı deyib, çaldılar aşağı. Onların da arxası zadı, beli zadı eləcə şiram-şiram idi, qan tökülürdü, açılmışdı kürəyi zadı. Nə idi ki, meyitlər idi? Meyitlər idi, uzatmışdılar, ağız aşağı uzanmışdılar. Geyməyidilər. Lüt idilər. Tam lüt idilər, yəni şalvar, tursi. Üstə uzanmış. Bəli, bəli. Ağzı aşağı uzatmışdılar. Onu sizə nəyə göstərdilər? Onu göstərdilər, mənə dedilər ki, düzünü boynuna almasan, sənin də axırın belə olacaq da. Bunlar kimi belə burada cəvər, daha elə bir, nətər deyim, bunlar kimi burada can verəsən. Biri də xırılıyırdı. Biri də xırıl... O hərəkətsiz idi onlar, o uzanan. Bəli, bəli, hərəkətsiz idi. Yanları şıram-şıram. Biri acana belə böyrüstə durmuşdu, elə bir can verən kimi idi, xırılıyırdı. Gözümü aşağı saldılar, apardılar içəri. Oradan həmin otaqdan çıxartdılar, apardılar. Orada qoydular diz üstə yerə, həmin bağrı, başımız bağrıya sarı diz üstə yerə qoydular. Kürəyimizi... Paltarını cırdılar ki, bunlara belə təsir eləyəsi ölü, dedilər, yəni cırdılar paltarımızı. Paltarımızı kürəyimdən belə cırdı, belə bir belə döyə-döyə gedirdilər, tok da verirdilər bizə orada. Hətta orada başa udar da vururdular ən çox. Gəlirdi beyqafıl üzdən, başdan ağır bir şey vururdular. Bir dənə orada Marquşabanda deyirdilər ki, mənə nə bilirsən danış. Sən erməniyə işləyirsən, sən erməniyə nə satmışsan, nə vermişsən. Orada mənim əlimi atdılar, cimmi mən orada axtaranda. Bizə orada mən təzə maxı getdiyimə görə müddətdən artıq işləyirdim, 8 ay işləmişəm. Cibimdən bir kağız çıxartdılar. Kağızda da ki, zabitlərin adları yazılmışdı, generalların adları yazılmışdı ki, bunları bizə əzbər etdirirdilər ki, təzə gəlmişsiniz, gələndə tanıyasınız, biləsiniz kimdir. Onu da cimdən çıxardanda ona görə də döydülər bizi ki, bunu sən erməniyə vermək istəyirsənmiş, elə bu sənin cibindədir, yəni vermək istəyirsən ki, bizim zabitlərin adı, familiyası budur, rütbəsi budur. Bu iş, hansı işdə işləyir, bunları bildirmək istəyirsən. Bizə orada təxmini deyim, bir iki gün, üç gün orada Marquşabanda işgəncə verdilər. Çox pis işgəncələr verdilər. Sağala görə hansı növ işgəncələr, hansı qaydada verdilər? Orada durbayla kürək nahiyəsinə ancaq zərbələr indirirdilər durbayla. Kürəkdən tok verirdilər, əyaqdan tok verirdilər, bir də barmağa bağlayırdılar. Onu tok verirdilər, o üçün belə işgəncələr verirdilər. Başqa haramla işgəncə verirdilər? Bir də ki, mənim, üzr istəyirəm, xəyamdan tok verdilər,
Marquishavanda da orada da tok verdiler. 708'de de verdiler. Toku oradan verdiler mənə. Hətta orada mən oradan Marquishavandan bilmədim indi neçəsi qayıtdım 708-ə gələndə. Bizi maşına yığdılar, gətdilər 708-ə. Neçə nəfər gətirdilər? Olardı 20-30 belə olardı. Yəni çox idik. Yerə düşürdəndə məni tutdular, dedilər ki, o biri qayıtdı dedi ki, Hidayətov Seymurun sürücüsü gəlibdi. Kammatın sürücüsü gəldi Qasımov. Orada gəldilər məni asobu məni təkcə götürdülər. O birisiləri başqaları gəldilər götürdülər. Məni iki nəfər apardılar içəri. İçəridə oşun diz üstə məni atdılar yerə. Başladılar tok verməyə. Lamışqanı qoyurdular ağzıma. Əlimdən bu burada dağılan yerlər var. Onlara nasıl kamerayı göstərir? Bu dağılan yerlərdən elə bir ki deşdilər buradan. Buradan toku verdilər mənə. Barmağımdan da toku verdilər. Ağzımda lamışqa qoydular. Lamışqanı ağzımda yandırdılar. Yəni gözüm bağlı idi. O yananda mən hiss eləyirdim ki o yandı. Birini partlatdılar ağzımda. O özü yandı, partladı ağzımda. Dilim, zadım hamısı açılmışdı. İkinci lamışqanı qoyanda dedilər ki, bunu gəl xayasından verək toku. Xayadan da bağlayanda ən birinci mənim bir xayada iki yeri, yəni dəyişik bir arxama saldılar kabelin birini arxama. Arxa keçəcəyimə. Bəli, arxa keçəcəyimə yani saldılar. Saldı. Bəli, ora belə zorla saldılar. Birini də şeyimə bağladılar. Xayama cinsiyyət bağlayıb, orqanına, bəli, cinsiyyət orqanıma bağladılar. Toku verdilər. Bir neçə dəfə verdilər, bıraxdılar. Sonra mənə dedilər ki, Hidayətov Seymur bəs deyibdi ki, sən bizdə anar var idi, onun toyuna güya 3 nəfər erməni gətirmişəm toya. Toyda iştirak eləyiblər, təzədən götürüb, aparıb yola salmışıq 3 dənə ermənini. Bunu sən eləmişsən, sən aparmışsan, ha, boynunu al, dedim, xeyr, mən eləməmişəm. Mən, ondan mən əlaqəm yoxdur, elə şey mən olmamışam. Toy olan günü də mən evə getmişəm, 3 günlük məzuniyyət götürüb evə getmişəm. Toy olan günü. Sonra dedilər, həmin o soruşan sözdən sonra keçdilər başqa bir sözə ki, postdan harısa bir yerdən silah götürmüşsən, aparıb satmışsan. Onda da işgəncələr verdilər. Şlanqla, trosla, tros qapı belə maşın trosu, qapı trosu kimi bir trosu idi. Trosla. Trosla orada vurdular trosla və mənə qayıtdılar dedilər ki, səni Hidayətov Seymur aparıbdı, satıbdı. $500 pul alıbdı əvəzində. Səni də ora veribdi. Kimə ora? Bəli. Erməniyə də. Bunu hara baxıb deyirdilər, nə əsasən deyirdilər, nə səncə oxuyub deyirdilər, bu məlumat bunlardan idi? Heç nə, gözüm bağlı vəziyyətdə ancaq o sualları verirdilər, vururdular. Bir sənə sənə göstərirdilər, o Seymurun ifadəsi deyə, nə idi? Ki, bax, bu, bura yazıb ki, sən bu məlumatları bunlar haradan verirdilər? İşgəncə yerində onları məndən soruşmadılar, kağızı görsətmədilər, heç nə görsətmədilər. Orada mən hamısına yox dedim. Dedim ki, mən olmamışam. Nə silah satışında, nə ermənidə, nə də ki, mən aparıb satmayıbdı. Mən apardılar, orada döyəndən sonra mənə orada işgəncə yerindən gəldilər, çağırdılar ki, dedilər ki, işgəncə verənlərə səsləndirdilər ki, Hidayətov Seymurun şoförünü gətirin. Gətirdilər, gözü bağlı apardılar. Qollarıma belə girdilər, sürüyə-sürüyə, bir də arxadan təpik vura-vura. Sən özü hərəkət eləmək bəli, arxadan təpik vura-vura apardılar otağa. Özü bir, həmin otağa girəndən sonra, özü otağa girdim, orada bizim bir nəfər içəri girdim, girən kimi gördüm ki, kim idisə mən gözümü açdılar.
Orada mən kim idisə, yəni bildim ki, yüksək rütbəli bir komandirdi, generaldır, yəni yüksək vəzifəlidir. Rütbəsi nə idi? Onu mən sifətdən tanıdım, sifətdən görmüşdüm. Yəni şeyi çiyinlərinə baxmadım ki, nədir, rütbəsi nədir. Mən də təzə getmişdim deyə tanımırdım. Bu onun da ki, elə bir Azer Freedom'da kanala mən baxanda onun şəklini həmin o kanalda gördüm. Mən bildim ki, o Xanlar Vəliyevdir. Kimdir Xanlar Xanlar Vəliyev, general leytenant Xanlar Vəliyev? Vəliyev. Onu bilim, yəni belə bilmirdim ki, yəni o nə Hərbi prokurorlar kimi tanıyır. bilmirdim. Xeyr, onu yəni elə bilmirdim. Orada Dəqiq sən onu gördün ki, hərbi prokuror Xanlar Vəliyevdir. Yəni üzdən o şəkildən tanıdın, yoxsa o gördüyün adam idi, sən qəbuluna apardığını. bəli. Bak o otaq dediğin apardım. O hansı hərbistanın ərazisində idi? 708-i Mingəçevirdə. Demek 708'in içerisinde Bəli. işkence otağından seni apardılar. Bəli, O bəli. Xanlar Vəliyev dediğin adamın yanına qəbuluna. Bəli, Aha. bəli. Ara məsafəsi çox az idi işgəncə yeriyle o aparılan yer. Aha. Bu Oluqdu, ama Mingəçevir deyilen yerde, o Bəli, istansı Mingəçevir'de bəli. orada. İstansı Mingəçevirdə Ha, oldu. 708-də. Sen qabulda ne soruştular senden? Ne dediler? Mənə dedi ki, birinci böyründəklərdən soruşdu ki, aldı mı boynuna bu belə şey, həmin o verilən izahatları. Mənə dedi ki, sən belə bir şey eləmisən mi da, bu Erməniyə aparıbdımı, nə bilim, üç dənə erməni sən toya gəlmisən, aparmısan mı? Dedim, xeyr, aparmamışam. Mən heç nə bilmirəm da, yəni aparmamışam. Üzünü çövürdü dala, qayıtdı ki, aparın bir də belə gətirməyin. Yəni hazır gətirin da. O onu hazır vəziyyətdə gətirin ki, yəni mən bunu burada gəlir, bu deyir ki, bilmirəm. Mən belə şey eləməmişəm. Ha. Oradan çıxartdılar, üzbəüz otaq deyim, biraz paralel olar. Üzbəüz otağa saldılar. Orada Bir dəqiqə düşün, qorxma. Sən yani dəqiq, sən deyirsən bu internetdə baxdığın şəkilə, sən dəqiq əmin oldun ki, o həmin gördüyün adam, indi o Xanlar Vəliyev adam, dediyin adam, o həmin adam idi, sən qəbuluna aparılan adam. Bəli. Dəqiq də, yəni. Bəli. Hə, davam elə, buyur. Mən həmin o üzbəüz otaqda da məni ora otağa apardılar. O otaqdan çıxdıq. O birisi otağa, qabaq-qabaq otağa keçəndə mənə dedilər ki, orada yazı pozu işləri aparırdılar. Kompüter və printer zad var idi orada. Oturmuşdular, yazırdılar. 3-4 nəfər var idi orada. Məni oturdurdular stolda. Bir yekə vərəq qoydular qabağıma. Dedilər ki, Hidayətov Seymur bizim kombatımız. Hidayətov Seymur burada izahatında sənə göstərib ki, yazıbdır ki, sən buradan üç dənə erməni ilə səndən bir yerdə toya gedibdir. Aparmışsan toyda iştirak edib ermənilər. Sən də oradan həmin o erməniləri götürüb aparıb yola salmışsınız. Bir onu oxudular, çox hamısını oxumadılar, elə bir özləri göstərmişdilər orada. Bir də dedilər ki, silah alıveri, nəsə silahın qundağı, belə lüləyi mi, qundağı mı dedilər, onun satışında iştirak eləmisən, səninlə bir yerdə gedibdir. Bir də səni aparıb 500 dollara Erməniyə zor attırıbdır, veribdir. Kim? Hidayətov Seymur. Sənin tabu komandir. Bəli. Mənə elə deyəndə mən dedim ki, xeyr, olmuyubdur belə bir şey. Yəni məndə yoxdur belə bir şey də, yəni olmuyub. Dedilər ki, olmuyubdur. Dedim, xeyr, olmuyubdur. Biri gəldi, tanımadım. Biri hündür idi, ağ köynəkli. Gəldi, o da əlini stola qoydu, üzümə yaxınlaşdı. Qayıt dedi ki, nətər, yəni bilmirsən, sən bunu eləmisən deyib, dala çəkilib, o həmin orada da təpiyi vurdu mənə. Yıxıldım həmin o stol tərəfə. Təzədən gəldilər, çöldən çağırdılar ki, gəlin bunu aparın. Götürdülər, təzədən ikinci səfər yenə apardılar orada işgəncə verməyə. Orada da bir-bir suallar verirdilər, həmin sualları verirdilər. Burada da deyirdilər ki, sən boynuna onsuz da alacaqsan, yəni bu yalan olsa da, doğru olsa da bunu boynuna alacaqsan. Bunu deyirdilər. Dedim, mən eləməmişəm ki, onu mən boynuma alam. Yəni eləməmişəm bunu. Mən özüm də ki
az müddətdə hərbidə olmuşam. 8-9 ay işləmişəm mən. Orada bir həmin günü işgəncə, həmin mənə aparan dəqiqədə işgəncə verəndə bir dənə əsgər gözüm bağlı idi. Gətirdilər, dedilər ki, bu şeydir, şərəfsizdir, bu nə bilim, bunu aparıblar, zorlatdırıblar, nə belə deyək. Onlara elə izah eləyirdi. Oradan gəldi, dedi ki, mənim buradan şeylə dəmir idi, kapron idi, bilmirəm, ağzıma belə vururdu. Çəkdi aşağı, qayıt dedi ki, bunu elə bilirəm ki, buna məni başqa bir, mən tanımırdım, mən bilmirdim kimdir. Yəni, bizə işgəncə verən idi, yoxsa əsgər idi mi? Onun cinsiyyət orqanını mən ağzıma məcburi orada verirdilər. Mənə qayıtdı, orada o həmin onu eləyəndən sonra gəldi üstümə zadım, elə bir şey elədilər, işiyən kimi idilər. Yəni o işiyəndə də mən onu ağzıma mən deyəndə mən bildim ki, işəməkdir, yəni su döl. O oradan çətdən çətdilər böyür tərəfə, orada da bir xeyli döyəndən sonra həmin sözləri dedilər. Biri gəldi, dedi ki, çağırırlar otağa. Gəl, o həmin böyrümüzdə idi. Belə elə bir möhkəmdən səslənmədi. Yavaş səsləndi ki, otağa apar. Otağa apardılar. Dedilər ki, otağa apar. Gəldik həmin o ən birinci gəldiyim o printer zad olan yerdə bir dənə otağa girdim, həmin otağa. Həmin o ağ köynəkli dediyim adam yenə gəldi üstümə qışqırdı ki, sən boynuna al. Sən bunları eləmisən. Ondan sonra mənə qayıtdı, dedi ki, qarşı otaqda, mənə göstərdi ki, qarşı otaqda yoldaşınla qızını oradadır. Mən də qızımın 8 yaşı var. Dedi ki, yoldaşınla qızın oradadır, gətirmişik. Yəni, sən əgər bunları boynuna almasan, səni onların yoldaşın qızının yanına 5 nəfər əsgər salacaq. Mən oradan çıxdım, çəkdilər böyrə, mənə qayıtdılar, dedilər ki, bax oradadır, diqqətdən bax, əsgərlərə səsləndi, əsgərlər gəldi qapıya, dedi gözləyin, əsgərlərə dedi gözləyin. Əsgər gəldi, mənə qayıtdı, dedilər ki, oradadır, bax, oxu yenə, dəqiq bil. Aləmə görə mən dedim ki, yəni ölərəm. Altdan onlara ləkə vurmadan mən. Dedim ki, hə, eləmişəm. Mən aparıbdı da, mən zorlatdırıbdı da, ermənilə ora gətirmişəm də, silah da vermişəm də. Dedilər, heç nə, elə bizə bu lazım idi. Dedi, narahat olma, yola salacaq. Yoldaşımın qızını yola salacaq. Belə deyəndən sonra gətirdilər, izahatda birində bir nəfər də gəldi, içəri girdi. Dedi ki, bu yoxlanışdan təmiz çıxıbdı, deyirlər. Amma bu təmiz çıxmayıbdı. Elə bilirsən, təmiz çıxmısan sən, yoxlanışda sən təmiz çıxmamısan. Bir dənə butulqa gətdilər. Bu butulqa, pivə butulqasına oxşayan bir butulqa idi, interesting butulqa. Onu gətirdilər, məni möhkəmdən tutdular, 2 nəfər, 3 nəfər. Məni məcbur elədilər otuzdurmağa. Ora yaxınlaşdırdılar, otuzdururlar. Oradan durdum, qapıdan çıxanda arxadan təpik vurdu, dedi get. Zorladılar, hə, butulqa? Bəli. Apardılar məni içəri. Orada da yenə aram-aram işgəncələr verirdilər həmin o yerdə, işgəncə yerinə. Yenə o işgəncə verənlər gəldilər, dedi, bəs sən boynuna almırdın, nə oldu orada aldın boynuna və burada niyə demirdin, burada deyirsən ki, mən eləməmişəm. Burada işgəncə verəndə mənə dedilər ki, eləmirdim. Məni gəldilər, oradan götürdülər, apardılar bir dənə yerə saldılar, dar yerə. Orada bir nəfər girdi, dəhşət dərəcədə döydü, təpik basınadı küncə. Sürtlədi, çıxartdı,
beton idi, mən hiss elədim beton idi. Təzdən dedilər ki, qoydular qırağa, mənə dəymədilər. Bir arsa, bir müddət dəymədilər. Axşam idi, turğuzdular. Mənə dedilər ki, Qasımov Qorxmaz kimdir? Yox, hardadır? Deyəndə mən kravatın tinində idim. Başım dəydi taxtaya, dedim ki, mən. Hə, gəl bura, səsə gəl, səsə gəl. Mən də gedə bilmirdim, gözüm bağlı. Səsə gəl, səsə gəl deyirdi. Mən onun səsinlə gedirdim. Yəni, ora deyə deyə iki dəfə də orada yıxıldım. Söydülər, yəni, aləmə söydülər, anama söydülər. Durdum ayağa, gedirəm. Səsə getdim, çatdım. Ora çatanda bir maşın idi. Maşının qabağına hiss elədim ki, maşın qabağına dəymişəm. Dirədilər, maşın qabağında durdum belə. Qıraqdan, bucaqdan deyirdilər, şərəfsiz, vətən qayını, oğraş, mənə çox söz dedilər. Mən orada, mənə qayıtdılar, dedilər ki, səni burada verdiyin ifadədən kənara çıxmırsan. Sən ifadəmi aldılar orada. Bəli, orada ifadəmi aldılar. Etiraf edici ifadəmi aldılar. Bəli, etiraf edici ifadəmi verdim. Hər şeylə orada dedim ki, yəni eləmişəm. Təzdən oradan gəldilər, dedilər ki, Bakıya gedəcəksən, orada da eyni ifadəni dəyişmirsən. Dəyişsən, yəni bura nəinki sağ qayıtmaq, qayıtsan da bir an belə, yəni sağ qalmayacaqsan. Mən oradan bir-bir adları çağırdılar, mənə dedilər ki, Flankəsov, Flankəs, Qasımov, Qorxmaz çağırdılar, mindirdilər Varanoka. Mindirdilər, getdi, apardılar. Bizi mən ora gedənə kimi mən bilmirdim ki, ora Biləcəridir. Biləcəridə qubbaqda əhlənin bir adelini otağa saldılar. Orada əyaq üstə, ancaq əyaq üstə mənim əyağımın biri bir belə idi, şişmişdi. Əyaq üstə ancaq oturmağa imkan vermirdilər, elə oturanı da döyürdülər. Girirdilər içəri, göz orada da bağlı idi. Dubinkayla başımdan vurub gözümü açdılar, buradan belə açdılar, buranı açdılar. Yıxdılar yerə dubinkayla döydülər ki, sən çox belə şərəfsizsən, vətən xainirsən, sənin iş yerin burada dölür, sənin yerin zibillikdir. Orada xeylaq döydülər. Üstündən bir haradasa bir ayın tarixini deyənmərəm, bir 3 gün, 5 gün keçər, 5 gün olardı, keçdi. Dedilər ki, müstəntik hərbi prokuroruğa aparırlar məni. Mindirdilər maşına, apardılar hərbi prokuroruğa. Hərbi prokuroruqda getdim, orada da eyni... Nə bildin ki, hərbi prokuroruqda? Hərbi prokuroruq içəri girəndən sonra izahat alan müstəntik mənə dedi ki, bura hərbi prokuroruqdur. Orada qapı da çox yekə bir qapı idi. Qala qapısı, yekə bir qapı idi. Qapı, yəni girəndə müstəntik mənə dedi ki, bəs bura hərbi prokurorluqdur. Sən nə var, hamısını bir-bir danış. Özünü təqdim elədi müstəntik, kimdir adıdan? Özünü təqdim elədi. Məndə biraz yaddaş gedir gəlirdi ya, onu yadıma sala bilmirəm. Üzr istəyəm, yəni onu deyə bilmirəm. Amma sifətdən tanıyıram, birini də hətta YouTube-da görmüşəm, onu tanıyıram. Dedi, burada danış olanları, izahatın da səndən qabaq gəlibdir bura. Orada bir-bir soruşdular. İzahatın səndən, deməli o etiraf edici, işgəncə yerindən göndərilən izahat gəlib, aha, hə, buyur. Orada ifadəmə eyni qaydada burada olan nə soruşmuşdular, orada da eynisi ilə soruşdular. Birinci mənə orada soruşdular və orada çəkiliş mənə apardılar. Çəkiliş aparmamışdan qabaq mənə dedilər ki, istəyirsən xatırlatmaqdan ötəri sən bunu götür, bir iki kuplet əzbərlə oxu ki, səndən çəkiliş aparacaq. Yəni, çəkəcəyik, bunu qeyri bir yerdə olmasın, danışılmasın. Yəni, bunu da burada çəkəndə, yəni bir dəfə burada demişsən. Burdan qırağa çıxmasın.
O vəziyyətdəsən, ayağın heyləşir, bədənin də o xəsarətdə. Bəli. O müstəntiq zaten orada soruşmurlar ki, deyirdi, bu nədir? Bir dənə deyirdi ki, bunu niyə bu vidə gətirirsən? Bunun bir üzüm başını qırxardız, üzüm zadım saqqallı idi. Bir dənə onu deyirdi. Ayağımdakı patinkada eyni vəziyyətdə patinkanın içində şişmişdi. Patinkanın içində. İylənirdi ayağım orada. Aralda oturmuşdular. Mənə dedilər ki, orada sənə orada şu Hidayətov Seymur uje tutmuşuq. Sənə belə eləyibdi. Orada da boynuna almışsan. Mən də orada dedim ki, mən işgəncə ilə dedim boynuma almışam. Yani orada mənə belə bir dedilər. Mən dedim dayandım. Mən qısa dedim ona. Müstəntiqə. Müstəntiq dedi ki, hələ çəkiliş getməmişdi. Mənə qayıtdı dedi ki, bax yenə də deyirəm. Boynuna ala, yani axıra kimi sənə nə sual verəcəm, hamısını bir-bir deyərsən. Yani ondan kənara çıxma. Əgər çıxası olsan, desən ki, mən bunu eləməmişəm. Oradan gəlmişsən bura, bunu eləməmişəm desən əgər 5 dənə əsgəri çağıracağım, 4 dənə, 5 dənə əsgəri çağıracağım, sənin üzünə qoyacağım ki, sən güya bunları aparıb vermişsən Erməniyə, sənə də tutulacaqsan, 100 neçə maddə ilə bilmirəm, o həmin o maddəni dedi, bilmədim. Bunu sənə hərbi prokurorun müstəntiqi öz xidməti otağında deyir ki, bəli, bəli. Gətirib sənin üzünə 5 əsgər qoyaram ki, bunları eləmişsən sən. Bəli, bəli. Orada da 3, 4, 5 nəfər olardı həmin otaqda da. O mənə o sözü deyəndə, o kapitan var idi, mayor var idi, baş leytinant idi. Öcə orada rütbələri var idi. Ən birinci... Aynen. Nə baş verir sonra? Bəli. Sonra nə baş verir? Sonra orada izahat aldılar, dedilər, eyni orada verdiyim izahatları dedim. Mənə qayıtdılar, həmin orada məni gətirən adama dedilər ki, bunu aparın. Mən çəkiliş də apardılar. Həmin günü çəkiliş aparmadılar. Həmin günü sadəcə olaraq bunlar izah elədilər. Mənə dedilər, qabağıma kağızı qoydular, qol çəkilmiş, mən qolsa çəkmişdim ki, oxutdular, dedilər. Dedilər ki, biz səndən sabaha bürsüyünə, sabahaza da çəkiliş aparacağıq. Yəni sən... Bu hansı tarix olardı təxminən? Deyim bir dəqiqə. İyun ayları idi. İyun ayı. Bəli, iyun ayları idi. Davam elə sonra. Aynı tarixin təxmini yadımdadır. Məni apardılar, həmin o qaytardılar Qubbağa. Qubbaqda orada yenə həminki qaydada maxilər, əsgərlər gəlirdilər. Eyni qaydada axşamdan səhərə kimi gəlirdilər, döyürdülər. Hətta orada yemək də verilirdi və yeməyi qavamıza qoyub əlimiz belə skoşdu, zajimlə bərkili idi, belə dayanmışdıq. Deyirdi yeməyə başda, yeməyi götürüb ağzımıza yeməyi aparanda deyirdi 1-2-10. Dur nəyəqa. Bir qaşıq gedirdi, deyirdi 1-2-10. Dur nəyəqa. Deyirdi, bizi aparırdı öz yerimizə. İmkan vermirdi. Yemeğe. İmkan vermirdi yemək yeməyə. Bir neçə gün belə keçdi. Ondan sonra məni təzdən yenə hərbi prokurorluğa apardılar maşından. Ora apardılar, qapıdan içəri saldılar. Dedilər ki, gətirmişik. Dedilər ki, yuxarı qaldırın, gəlirəm. Mən orada bir qapının ağzında durdum, gəldi müstəntiq, salam verdi mənə, dedi ki, hazırsan mı? Mənə dedi, mən dedim ki, bəli, hazıram. Dedim, otağa keçdik. Otaqda balaca fotoaparat kamerası kimi bir kamera idi. Onu bir nəfərə verdilər, o çıxdı Tumuşqanın qalağında belə durdu. Həmin stol Tumuşqadan belə dala durdu. Ən birinci mənə izah elədilər. Orada su verdilər. Mənə izah elədilər ki, bəs belə-belə. Orada olanların, yəni mən sizə dediklərimi hamısını bir-bir deyərsən. Mən də sənə sual verəcəm. Orada sual verdikcə, sən özün tənzimlə. Kamera çəkilməmişdi həmin vaxtı. Ki, sən orada tənzimlə. Yəni, mən deyəcəm ki, məsələn, sən filan yerə getdin mi?
denen bəli. Məsələn, filan şey belə oldumu denen bəli. Özün tənzimlə, yəni orada yox sözü, bəli sözü elə eləcilən ki, yəni kənara çıxmasın, özün bil ki, nəyə görə sual verirəm. Mənə orada dedilər, bir-bir həmin o izahatları oxudular, dedilər. Mən harda, hətta orada 708-də mənə planla quraşdırmışdılar ki, nətər plan, yəni dedi ki, nətər olubdur, mən deyim sənə, UAZ şoförü dövsən, dizini atmışsan ola bilsin yerə, uzanmışsan sidenyanın üstünə və səni arxadan zorlayıblar. Erməni görə. Bəli. Orada deməli, ifadəni aldılar, imzaladılar. Bəli. Nə qədər qaldın sən bax, bu müddət? Necə oldu sən boşdan sonra bıraxdılar sizi? Mən 2017-nin mayın 6-sı apardılar. Zampalitimiz apardı. 2017-nin mayın 6-sı apardılar. Bir də məni evə mən bıraxılanda avqustun 20-si idi. Avqustun 20-si 3 ay 15 gün, 20 gün belə mən... Bu müddət ərzində bir evdən səni axtarıblar mı, tapıblar mı? Xeyr, heç yerdən xəbəri olmuyor. Özür gəldin, çıxdın ki. Bəli, mən hətta əhd eləmişdim oradan çıxanda, inşallah, xaldandan piyada evə getməyə. Ayaq yalın. Bir də məsafə var. 30-20. Sənin ümidin yoxdur oradan çıxmaq. Bəli. 30 olardı, 20-30 kilometr olardı. Oradan mən gəldim. Niyəcə belə 20-si günü, avqustun 20-si, 2017 avqustun 20-si günü kağız verdilər bizə. Nə kağız? Belə bir kağız verdilər. Bizi Ballıqaya da aparmışdılar. Ballıqaya da aparmışdılar. Orada Hikmət Həsənov idi, generallar, zabitlər oturmuşdular. Hikmət Həsənov kimdir? General. O şey, bilavasitə komanda, korpus komanda. Bəli, bəli. Mənə orada düzülüşdə durmuşdu, bir-bir sual verirdilər. Sən işləmək istəyirsən mi? Sən qalmaq istəyirsən mi? Və o yalandan soruşulurdu orada. Yəni, nətər deyim, kim orada deyənlər var idi ki, mən işləmək istəyirəm, onu da işdə saxlamadılar. Mənlə bir yerdə bıraxılanda bir yerdə getmişik. Yəni, işə hələ də indiyənə kimi işləmir. Biz də orada gələndən sonra avqustun 20-si günü həmin çastan bizim təzə çastımız təzə tikilmişdi. Marquşavandan dəyişilmişdi yeri İsmail Bəylidə. Oradan bıraxdılar. Və sən qorxmaz, qayıtdın, gəldin evimizə bu vəziyyətdə. Yəni səni işdən də azad elədilər. Bəli, bəli, bəli. Sən bax bu gəldin evinizə, ailənizə. Sən ailəlisən də, bir uşağın var. Bəli, bəli. Görək qızın var. Bəli. Allah saxlasın. Bax o gördüyün işgəncələrin nəticəsində səndə hansı xəsarətlər qaldı? Sağlamlığına hansı bax zərbələr dəydi? Bax nə oldu? Bu günlərin sənin bax bu gənc ailəsən. Səndə nə çatmamazlıqlar əmələ gəldi? Məndə cinsiyyət orqanımda orada o qədərə tok verirdilər ki, hədsiz dərəcədə tok çox verdilər. Orada tok veriləndə bugünkü günü hal-hazırda məndə damar quruyubdur. Məndə sonsuzluq əmələ gəlib. Həkim də mən müayinəsindən keçdim. Biraz pulu çox idi deyə maldə götürə bilmədim. Çox pul istədilər ki, damar nəsil artırma qabiliyyəti. Damar da daralmalı dedilər ki, yanıbdır damar. Yəni, toxla yanıbdır. Bəli. Bir də məndə qol, ürəkdir, bir də mənim ən çox onurğam, belim. Məni... Bu çinində də şarik. Burada bu çin, bəli, bəli, belə asılı qalmışdım göydə. Göy asmışdılar səni? Bəli. Buradan da asılı qalmışam. Elə tuturdular buradan. Həmin əlmi kəndirinə olan su qoşdu. Əyağım yerdən üzülürdü, az üzülürdü. Barmağımın ucu dəyirdi. Orada gəlirdilər, elə döyürdülər. Onurğamda nə olur ki? Onurğamdan oradan ancaq o şlanqla. Şlanqla məni əyirdilər aşağı, belə əyirdilər, təmiz aşağı əyirdilər. Onu əyib kürəyimdən ancaq vururdular. Orada
ayaklarım. Onurğanın üstünde. Bəli, mən oradan heç cürə yeriyə bilmirdim onurğamdan. Ancaq oradan vururdular, böyrəyimdən vururdular. Mənim ağzımdan dişi diri çıxartdılar. Ağzımdan dişi diri çıxartdılar. Burada mənim öz dişim diri. Bu barmağımı özü buradan götürdülər. Orada kəlbətinlə vurdular. Təmiz kəlbətin idi. Nə idi bilmirəm. Dəmir. Ondan vurdular. Çəkdilər. Orada məndə ən çox kürəkdi. Ürəkdəki məndə beyinlə beynimdə elə bir məndə yaddaşım gedib gəlir. Harasa gedəndə unuduram. Getdiyim yeri. Getdiyin yeri unudursan. Bəli. Getdiyim yeri unuduram. Yəni birdən yadıma salıram ki, mən kimsə deyər ki, axı biz bura gedirdik deyəndə deyirdim, yox, burada tanış adam var. Onun yanına dəyib qayıdaq. Özümü şeyləyirdim ki, o bilməsin ki, məndə yaddaş pozulmuş var. Bəs səni qorxma, biz zərər çəkən kimi tanıdılar mı, dindirdilər mi? Bəli, zərər çəkmiş dedilər ki, zərər çəkmiş kimi tanıdılar mənə. Hansı işlə zərər çəkən? Güya Seymur səni satmaqla bağlı, yoxsa orada döyülməklə bağlı? Döyülməklə bağlı dedilər. Bəs sənə zərər verənlər, o işgəncə verənlər bəli, cəzalandırdılar mı? Onlar cəzalandırdılar. Dedilər orada bir neçə gündən sonra, bir tanıdın neçə aydan sonra. Mən ora tanımaq üçün bir təqdim elədilər mi? Bax bunlardır. Xeyr, orada elə tanınmadı. Bəs kimləri cəzalandırdılar onda, əgər sən tanımırdısa sadəcə verirlər? Bilmədim, orada yəni mən tanımırdım. Heç deyən olmadı da ki, yəni bu idi sizi döyən və yaxud da ki, görsətmirdilər. Tərtərdə məhkəmə olanda mən çağırmışdılar. Mən Tərtər hərbi məhkəməsinə mən girə bilmədim. 3-4 dəfə ürəyim getdi, anam da yanımda idi. Heç cürə girə bilmədim. Bir təhər özümü topladım, girdim, dayandım orada. Orada içəridə də başında maskalı olan var idi, əlində silah, maşın. Yəni onları görürdüm, yəni bugünkü gündə də yəni onu görəndə, elə bir maskalı görəndə, yəni tanıdığım insan bir an belə başına taxsın, mənim üstümə gələndə mən özümdən asılı olmayaraq, mən ürəyim gedir, mən özümdən asılı ölüm. Məhkəmədə göstərdilər sizə o zərər işgəncə verənləri tanıdınız? Dedilər, reşotkada arxasının içində oturmuşdular, səliqalı belə əyinləri başı. Onlar idi? Bilmirəm, mən görməmişəm. Mənim gözüm bağlı idi deyə mən onları bilmirdim. Məni döyən bu idi, yoxsa kim idi? Mən sadəcə olaraq gətirirdilər, deyirdilər ki, bu adını deyirdilər, bilmədim. Bunlar döyübdü. Qalan məhkəmələrdə ancaq məktub evə gələndə, məktub gələndə ki, Qasımov Qorumaz poçtdan gedib götürəndə ki, sizə məktub gəlibdi. Mən məktubu götürə adı gələnə kimi mən stresli olurdum. Sistemizə kötüstürürdüm, skor gəlirdi. Mən o məhkəməyə gedə bilmirdim. Heç cürə gedə bilmirdim. Neçə dəfə iştirak elədim məhkəmədə? Məhkəmədə 2 dəfə iştirak elədim. Və yaxşı, sənə zərər çəkən kimi dindirəndə orada sənə işgəncə verənlərin ad familiyasını necə yazırdılar və sənə onları tanımırdınsa kimlər, necə müəyyən elədilər ki, məhz bu adamlardırsa işgəncə verənlər? Bir dənə orada mənə məktub gəlirdi, məktubda oxuyurdum adlarını, indi adları Amma sən bilmirdin, həşim onlardır yoxsa yox? Bəli, bilmirdim onlardır yoxsa yox. Yəni onları mən heç cürə yəni, görmürdüm deyə bilə bilmirdim. Bayaq deyirdin, bir ağ paltar var, onlardan var idi onu? Xeyr, onlardan o onlar məsuliyyətdən kənarda. Bəli, bəli. Onlar qrajdans formada idilər. Yəni hərbi geyimləri formada döyüdülər. Yəni şeydə idilər, ağ köynək. İşgəncə görənlərdən bir səsindən, nəyinəsə bir tanıyırdın mı? Ay baxmasan bu işgəncə görən səsindən tanıyasan ki, ay bax bu da sənin tanıdığın hansısa bir əsgərdir, gizirdir, zabitdir. Belə bizdə tanıyırdım. Bizdə Əbil, Məmmədli Əbil var idi, onunla mən onu döyəndə, toka verəndə mən böyrümdə idi. Mən səsindən bilirdim ki, Məmmədli Əbil leytinant, bizim leytinantı Santarka həkim idi. Həkim, Əbil Məmmədli. Bəli. O haralı idi, haralı? O, səhv eləmirəmsə, Bakılı idi, Bakıda qalır. Əbil Məmmədli. Sonra kimi tanıya bilir? Orada Şərifov mütəllimdir. O kimdir? O, mənlə bir yerdə gedən. Aha, sonra? Bir də
Bizdə nətər sonra İbrahimov Nizat idi. Orada bizim taborda idi o da. Elçin də dəsin deyir, Elçin Quliyev. Onları təxmini çox da mən səsindən biri ayırd edirdin ki, bu kimisə. Bəli, mən çox da fikir orada olmurdu. Ən çox döyülürdüm deyə orada. Yəni ondan əlavə də qıraqda duranda belə səslərindən tuturdum ki, məsələn indi adlarını məsələn Ağayev Elçindi, məsələn bilirdim səslərindən tanıyırdım ki, onu orada işgəncə verirlər, pis döyülürdülər. Orada ancaq ağlamaq, çığrışma çox nə qədər adam olardı işgəncə görən? Təxminən sən olardı hardasa 1000-1500 işte belə çox olardı. Çox. Yəni o səsin 2000, bəli. Çox olardı. Buyur, qorxmaz. Artıq səni dinləmək də o qədər asan. Dön indi növbəti çəkilişlər də apararaq səndən. Adına nə düşərsə qeyd edərsən bir tərəfə. Buyur, tələbin xahişi nədir? Mən bir dənə istəyərəm ki, mənim cənab İlham Əliyevdən və Mehriban xanımdan bir dənə istəyərəm ki, bizim bu işimizə baxılsın. Ən azından adımız götürülsün. Bizdə uşaq məktəbə gedə bilmir. Eşidiblər ki, vətən xaini adından atası tutulubdur. Və işgəncə görüb qayıdıb. Heç kim inanmır ki, mən vətən xainiyam, yoxsa döyüləm. Yəni, çıxıb gəlmişəm, bir dənə o adı təmizləmək və bəzi xəsarətlərim var məndə. O cinsiyyət orqanımdadır, ürəkdədir, belimdədir, yaddaşdır. İnşallah bunları aradan, yəni bizə belə bir köməklik. Və sənə sonra bu xidmət elədiyin hərbi hissədən ya aidiyyatı dövlət orqanlarına bir kömək olunmadı, bir kompensasiya eləsinlər, ya müalicələr. Və necə zərər çəkən kimi sən oldun ki, sənə heç bir köməkdə olunmur. Mən oradan çıxandan heç nə gəlməyiblər. Heç kim qapını döyməyib. Maraqlanan olmuyor. Heç kim. Bir məktub gələndə gəlirdi ki, məhkəmədə gəl iştirak elə. Yenə də dediyim ki, mən məhkəməyə gedirdim. Qapının ağzında çata bilmirdim ola. Mən onu görürdüm, çata bilmirdim. Mənə deyirdilər ki, heli iç, su iç, siqaret çək, biraz toxda, ürək dərmanını atırdım 6-6-7-7 damcıda. Günkü günə kimi də o ürək dərmanından istifadə edirəm. Aydındır, qorxan, səbirli ol inşallah qardaş, səbirli ol. İnşallah hər şey düzələr. Sənin o xəstəliklərinlə də bağlı, indi biz bu çəkilişi Azərbaycanda yayımlayacaq. Bütün dünya Azərbaycanlıları, bütün dünya sənin bu danışdıqlarını duyacaq hamıza, hər birinə təkrar-təkrar biz efirdə bunun sənin məhz bu qədər çəkiliş aparmaqda da məqsədimiz odur ki, və bütün zərər çəkənlərə də mən buradan bax sənin timsalında, sən bütün nə var etsə indi yadından çıxanları da növbəti dəfə deyərsən. Yaddaşıma görə. Və mütləq xatırla və səninlə bərabər bütün işgəncə görənlərdən mən xahiş edirəm. Müraciət eləsinlər, biz hara deyirlər, hansı vaxtı deyirlər, geri bu çəkilişlərə aparmağa hazırıq. Səbir ol qardaş, inşallah yaxşı olacaqdır. Evin, ailənin içərisində sizin üzərinizdən inşallah bu ləkə də tez bir zamanda götürürlər. İnşallah. Yaxşı olar hər şey. Allah böyükdür. Sağ olun. Sağ olun. Salam İlham müəllim. Mən Qasımov Qorxmaz, Əsgərxan oğlum. Siz mənimlə çəkiliş apardınız. Yaddaşımda olan problemlərlə bağlı yaddaşım gedib gəlirdi. Başımdan o qədərə tok verirdilər ki, çox şeyləri yaddaşımda saxlaya bilmirdim. Yadıma da sala bilmirdim. Sizə bir məsələni deyim, o yadıma düşdü mənim. 700 saylı hərbi hissədə ayın tarixini xatırlamıram. Həmin işgəncə yerində o qədərə sustamışdım ki, su istədim. Mənə su əvəzinə duzlu şəmək idi. Mən çox səhv eləmirəmsə şəmək idi. Şəmək verdilər. Onlar bilə-bilə verirdilər ki, bilirdilər ki, mən onu içəcəm. Hətta şəməki verəndə gülürdülər də. Bugünkü günü mən
O yadıma düşende özümü çok iğrenç hesap edirəm. Bir de İlham Məllim, siz həmin mənlə çəkiliş aparan günü mən orada biraz təsirləndim. Özümü saxlaya bilmədim. Ağladım çünki ailəmin, qızımın barəsində onu danışanda təbii ki özümü saxlayamadım. Amma bu o demək deyil ki mən sınmışam. Xeyr. Elə hesab eləməyin. Əksinə, orada mənim kimi minlərlə, yüzlərlə zabit, gizir, əsgərlərimiz var idi. Mən bugünkü günü də tək deyiləm. Zabit, gizirlərimiz, əsgərlərimiz var. Mənim kimi zərər çəkənlər çoxdular. Həmin o işgəncə yerində də elə mindən çox, bəlkə də 2000-dən çox zabit, gizir, əsgərlərimiz var idi zərər çəkən yerdə. Mən sınıb eləməmişəm. Əksinə, mən yenə də deyirəm, o insanları bir-bir tapacam və haqq ədalət öz yerini tapacaq. Axıra kimi gedəcəm inşallah. İnşallah alınar qisasımız. Mən yenə də deyirəm, mənim yerimə kim olsaydı orada həmin işgəncələr olan yerdə elə sözlər deyirdilər, elə işgəncələr verirdilər ki, yəni orada bizim ayağımız, qolumuz bağlı heç bir müqavimət görsədə bilmirdik. Özləri istədiklərini bizə nə olsa eləyirdilər. Hətta armaturla zorlamalardı, durbayla, butulkayla, qapı trosuyla, maşın qapısının trosu kimi trosu idi, paltar trosu, elə bir trosla. Ağzıma dəsmalı bir an belə qoyub boğanda suyu verib dəsmalı tutub boğurdular. Mən ora gələndə başımı vannaya qoyurdular suya, ayağım da suda. Kürəyimə suyu ıstadandan sonra toku verirdilər. Mən o işgəncələrə heç cürə dözə bilmədim. Çıxdım, gəldim. İşgəncə yerində də yenə izahat alınanda da ailəmdən söhbət getdi. Dedilər, gətirmişik. Mən üşü o işgəncələri boş bir şey kimi hesab elədim ki, mənim ailəm təki buraxsınlar. Ailəmə heç nə olmasın. Onlar nə deyirsə, mən ona razılıq verərəm. Onlar da mən işimə görə Tərtərin Qapanlı kəndində kirədə qalırdım. Hərbi hissəyə yaxın bir yerdə ailəmlə orada kirədə qalırdım. Ondan çox qorxdum mən. Bir də ki, mən bir söz deyim, yəni yenə deyirəm. Birdən kimlərsə fikirləşər ki, orada məsələn çox şeylər olubdu. Mən demişəm, yəni mən sınmışam. Necə deyim? Mən yenə deyirəm, mən sınmamışam. Yenə də buradan da fikrimi tam dəqiqliyinlə çatdırmaq istəyirəm bütün zərər çəkmişlərə. Yəni bugünkü gündə nə işgəncələr görmüşük, nə əziyyətlər görmüşük. Birimiz 20 neçə gün, birimiz 1 ay, 3 ay, 1 il deyənmərəm, bəlkə də çox. Bütün zərər çəkmişlərdən yenə də onlardan artıq cəza xahiş edirəm ki, efirə çıxsınlar, müsahibə versinlər, haqlarını tələb eləsinlər. Axıra kimi də inşallah axıra kimi gedərik. Mən öz qanımın son damlasına kimi inşallah axıra kimi gedəcəm. Mən yenə də deyirəm ki, bunlar elə bir şey deyil ki, mənə orada çəkilişlər apardılar, hərbi prokurorluqda çəkilişlər apardılar, bəzi yerlərdə dedilər çəkilişlər apardılar, sağ olsun Azər Fridom verilişi, onun mən əlaqə saxladım Valide xaladan, Allah razı olsun, İlham müəllim, Allah sizdən də çoxlu-çoxlu razı olsun. Mən çıxdım bəri başdan, yəni çəkiliş apardım ki, yəni o mənim video çəkilişimlə sui-istifadə eləməsinlər hərbi prokurorluq. Yəni birinci mən çəkib verdim ki, yəni mənə belə işgəncələr verilib, belə boynuma qoyulub və o videolar orada çəkilibdir. Həmin videoların onlar birinci çıxartsa, mən belə fikirləşirəm ki, yəni bugünkü gündə ən biabırçılıq olan vəziyyət həmin gün olacaqdır. Amma indidən mən onları qabaqladım ki, yəni siz məni məcbur eləmişsiniz belə-belə işgəncələrə, nə isə boynuma almağına.
mənim aləmdən istifadə eləmisiniz, məndən istifadə eləmisiniz. Nə bilim, burada çox işgəncələr verdilər. Heç kim belə də fikirləşməsin ki, orada hər hansı bir alətdən mi istifadə olunubdu, durba mı, putulka mı və yaxud da nəsə təhqir olunacaq sözlər mi, bundan utanılacaq heç bir şey yoxdur. Orada hər bir insan o işgəncələri görürdü orada. Yəni biz burada bugünkü günü utanmaqda mən belə fikirləşirəm ki, bugünkü günü evdə oturub sonradan onlar çıxandan sonra oradan videolar yayılsa onda utanılacaq vəziyyət olacaq. Yenə ki, mən bilmirdim ki, bizim mən çox üzü təmiz əlimi üzmüşdüm ki, 4 ildir, 5-ci ildir. Mən dedim ki, bizim işi batdı, getdi. Mən bugünkü gündə qolumdu, ayağımdı, ürəyim, belim, yaddaşım da ki, demək olar ki, həllin əlliyədir, yaddaş gedir, gəlir. Məndə üzr istəyirəm, xayamdır, sonsuzluqdur. Məndə yəni bir dənə övladım var. Yəni o ikinci, yəni olmayacaq bir dərəcədədir. Yoxdur. Olmur. Mən də bu günə kimi bilmirdim. Mən baxdım, sağ olsun Azərfridun işçiləri, Allah razı olsun onlardan. Baxdım ki, tərtər işini araşdırırlar. Onlara müraciət elədim. Başda Qalidə xaladan, İlham müəllimdən, Allah razı olsun. Bugünkü gündə də yenə də deyirəm, bütün zərər çəkmişlərdən xahiş edirəm. Biz nə qədər çox olsaq, bir o qədər yaxşıdır. Əl-ələ verək bu işi axıra kimi, sonuna kimi gedək. Qanımızın son damlasına kimi gedək. Mən bilsəm ki, yəni ömrümə bir gün qalıb, bir saat qalıb, axırıncı sözümü yəni deyib gedəcəm. Mən bu günə kimi yenə də deyirəm. Fikirləşirdim, ailəm, uşağım, mənim bir dənə xəstə övladım var, böyrəyindən əziyyət çəkir. Yəni ona görə də heç səsimi çıxarda bilmirdim. Yəni bugünkü gündə də ayda, 3 aydan bir, 4 aydan bir mən balinsaya aparıram Bakıya. Yəni demirəm belədir. Yəni imkansızlıq ucbatından mən heç cürə öz fikirlərimi çatdıra bilmirdim heç kimə. Heç aradan müraciət eləyə bilmirdim. Tək idim. Yenə də çox sağ olun. Allah razı olsun sizdən. Çox sağ olun.